Avqustun 13-də iş adamı Mübariz Mənsimova məxsus Məhəmmədəmin Rəsulzadə adlı gəminin Liberiya bayraqlı Doric Warrior gəmisi ilə toqquşduğu bildirilir. Bu barədə Mənsimov özü sosial şəbəkədə məlumat yayıb. Onun sözlərinə görə gəmi dayandığı yerdə başqa gəmi tərəfindən vurulub. Hadisənin Ahır Qapı Dəmir bölgəsində meydana gəldiyi bildirilir. Şükür ki, hər şey normaldır və təhlükəli vəziyyət yoxdur. Məsələni sonuna qədər araşdıracaq. Rəsulzadə gəmisinə çarpan gəmi ondan 10 dəfə böyük olsa da gəmimiz batmadı deyə o vurğulayıb. Palmay şirkətinin yaydığı açıqlamada da yazılıb. Bölgəyə Sahil Təhlükəsizliyi Baş İdarəsinin 3 xilas edici gəmisi cəlb edilib. Xoşbəxtlikdən xəsarət alan yoxdur, lakin toquşma nəticəsində gəmiyə zərər dəyib. Hələlik bu açıqlamaya Doric Warrior gəmisinin rəsmilərindən münasibət almaq mümkün olmayıb. Avqustun 14-də Gəncə hadisələri ilə bağlı həbsdə olan şəxslərin bir qrup valideyni Baş Prokurorluğun Ağır Cinayətlərə Dair İşlər üzrə İstintaq İdarəsinin binası qarşısında övladlarına bəraət verilməsi, işgəncə faktlarının araşdırılması tələbi ilə aksiya keçirib. Ağır Cinayətlər İdarəsinin qarşısındayım. Orxan Babayevi tələb edirik, çıxsın bu valideynlərin qarşısında cavab versin bizə. Orxan Babayevi, eşidirsən sən, çıx çölə cavab ver gedən bu valideynlərə. Çıx cavab ver bu analara. Görək o yatıb hansı yuxuda görürsən o maddələri, bizim uşaqlarımızın ayağının altında maddələri qoysan. Hansı işgəncələri versən bizim uşaqlarımıza. Özün işgəncə veribsən, işgəncələrə göz yumubsan, tapşırıq veribsən. Bu qanlar hamısı sənin əlindədir, sənin alnındadır. Mənim oğlumun qanı sənin alnındadır, sənin əlindədir. Səni balandan çəkəsin, nə tər ki, mənə dağ çəkdirsin. Səni də Allah elə dağ çəkdirsin, Orxan baba. Çıx sənə cavab verirəm, sənin qapındayım mən. Çıx sənə, çıx cavab verirəm mənə. Sənin böyüyün kimdir, sənin rəisin kimdir? Onu da istəyirəm, çıxsın mənə cavab versin. Karşımıza çıxsın, Orxan Hacıyev qoy mənim uşağıma maddələri, Eldar Əhmədov qoy mənim uşağıma maddələri, olmayan şeyi qumbara yalandan aparıb evə qoyub, tutub gətirib qanların içindən 27 maddə qoyublar uşağa. Çıxsınlar bizə cavab versinlər, uşaqlarımız çürüyür orada, biz də burada çürüyürük. Çıxsın Eldar Əhmədov, Orxan Hacıyev, Orxan Babayev, çıxsınlar cavab versinlər bizə. İran İslam Respublikasının Prezidenti Həsən Ruhani BMT Baş Assambleyasının sentyabrda keçiriləcək 74-cü sesiyasında iştirak edəcək. Bu barədə İran Prezidentinin administrasiyasının rəhbəri Mahmud Vaezi məlumat verib. Xüsusi nə isə baş verməyəcəyi təqdirdə Prezident BMT Baş Assambleyasının New Yorkda baş tutacaq sesiyasında iştirak edəcək deyə Vaezi deyib. O, rəsmi Vaşinqtonun tətbiq etdiyi sanksiyalara baxmayaraq, İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərifin də sesiyada iştirak edəcəyinə ümid etdiyini bildirib. Qəza nəticəsində Xəzər dənizinə düşən və artıq yeri müəyyən edilən Azərbaycan Hərbi Hava Qüvvələrinə məxsus MiG-29 təyyarəsinin sudan çıxarılması və pilot Rəşad Atakişiyevin axtarışları sürətlənib. Bu barədə Rəşad Atakişiyevin yaxını, keçmiş dövlət müşaviri Qabil Hüseynli bildirib. Onun sözlərinə görə, təyyarənin yerinin müəyyən edilməsi və hava şəraitinin normal olması axtarış çıxarma işlərini sürətləndirib. Hava şəraitinə görə işlər ləng gedirdi. Dənizdə qum fırtınasının baş verməsi dalğıcıların fəaliyyətinə ciddi əngəl törədirdi. Amma bu problem nisbətən azalıb və işlər sürətlənib. Artıq təyyarənin təkərləri, motoru sudan çıxarılıb. Onu da deyim ki, təyyarə suya düşəndə parçalanıb və onun hissələri 1 kilometr radiusda ətrafa səpələnib. Ona görə də çıxarma işləri o qədər də asan deyil deyə Qabil Hüseynli bildirib. ATƏT-in media azadlığı üzrə nümayəndəsi Harlem Dezer, jurnalist Xədicə İsmayılovanın işi ilə əlaqədar Azərbaycan Ali Məhkəməsinin qərarı ilə bağlı narahatlığını bildirib. Məhkəmə Xədicə İsmayılovanın sınaq müddətinin ləğvi barədə vəsadətini təmin etməyib və xaricə səfərə qadağanı aradan qaldırmayıb. Ölkədən çıxışın məhdudlaşdırılması, jurnalistin hüququnun və peşə fəaliyyətinin ciddi şəkildə məhdudlaşdırılması deyə Dezer Twitterdəki mikrobloqunda yazıb. PEN Amerika və Freedom House təşkilatları da Xədicə İsmayılovanın barəsində Ali Məhkəmənin qərarını pisləyən bəyanatlar veriblər.